Üzdə sızanaqlar keçib, amma onların izi hələ də qalıb. Güzgüyə baxanda artıq sızanağı yox, onun buraxdığı çapıqları görürsünüzsə, bilin ki, bu problem kifayət qədər geniş yayılıb. Çapıqların yaranmasının əsas səbəblərindən biri sızanaqların düzgün müalicə olunmaması, iltihaplı səpkilərin sıxılması və dərinin dərin qatlarının zədələnməsidir. Amma burada vacib bir məqam var. Bütün çapıqlar eyni deyil. Bəzi insanlarda dərdə çökəkliklər yaranır, bəzilərində isə əksinə dərdə qalın və qabarıq izlər əmələ gəlir. Bəzən də sızanaqdan sonra uzun müddət qırmızı və ya tünd rəngli ləkələr qalır. Ona görə də çapıq üçün bir krem istifadə edin və keçsin yanaşması hər zaman doğru nəticə vermir. Çapığın növü, dərinliyi, dərinin tipi və çapığın nə qədər müddətdir mövcud olması müalicə seçimində böyük rol oynayır. Məsələn, bəzi səthi izlər düzgün dəriyə qulluq və uyğun preparatlarla tədricən azala bilər. Daha dərin çökək çapıqlarda isə dermatoloq tərəfindən fraksional lazer, mikronidling, müxtəlif prosedurlar və digər müalicə üsulları qiymətləndirilə bilər. Bəzi hallarda isə bir prosedur kifayət etmir. Bir neçə fərqli metodun kombinasiyası daha yaxşı nəticə verə bilər. Burada başqa bir səhv odur ki, insanlar nəticəni çox tez gözləyirlər. Çapıq bir gecədə yaranmadığı kimi onun müalicəsi də bir neçə günə başa çatmır. Dərinin yenilənməsi vaxt tələb edir və müalicə planı fərdi şəkildə hazırlanmalıdır. Ən əsası isə aktiv sızanaqları nəzarətdə almadan yalnız çapıq müalicəsinə fokuslanmaq düzgün yanaşma deyil. Çünki yeni səpkilər yaranmağa davam edirsə, müalicə olunan sahələrdə yenidən izlər əmələ gələ bilər. Buna görə də ilk addım dərinin vəziyyətinin düzgün qiymətləndirilməsidir. Əgər üzünüzdə sızanaqdan qalan çökəkliklər, qızartılar, tünd izlər və ya qabarıq çapıqlar varsa, özbaşına prosedur seçmək əvəzinə dermatoloqa müraciət edin. Dermatoloq çapığın növünü müəyyən etdikdən sonra sizin dərinizə uyğun müalicə planı hazırlaya bilər. Unutmayın, məqsəd sadəcə çapığı örtmək deyil, dərinin görünüşünü və teksturasını mümkün qədər yaxşılaşdırmaqdır. Əgər sizdə çapıqlar varsa, dermatoloq müayinəsindən keçin və probleminizə uyğun fərdi müalicə planı əldə edin.